Həsəd fə ibnə Adəm xeysu qatilə əhaduhuma sahibəhu. Həsəd nəticəsində, paxıllıq nəticəsində qardaş qardaşını qətlə yetirdi, qardaşını öldürdü. O nöqtəyi nəzərdən həsəd, paxıllıq insanı öldürəcək qədər daxili potensiala, o pisliyə, rəzalətə sahibdir. Hətta tarixdə var, bir qonşu qonşudan, yəni onun günü gündən çiçəklənməsindən, pöhrələnməsindən, maddi cəhətdən, hörmət, şöhrət baxımından artmasını qəbul edə bilmir, quldarlıq dövrü olub. Bu, Dastan, Rastan, Mürtəza Mütəhərinin bir əsəri var, Doğru olan hadisələr, hekayələr kitabı var. Təqribən bir 97, 98, 27, 28 il bundan qabaq oxumuşdum bu. Tam mövzu olaraq eynidir deyə yadıma düşdü. Orada deyir, gedir bazardan bir qul alır, gətirir. Məsələn, heç ata oğluna baxmayan tək baxır. Ata oğluna acılanar, səsin qaldırar, bu heç onu deyil əmir. Bunları hamısını eləyəndən sonra, ilini unutmuşam, neçə ildən sonra bu hələ qul kimi alıb, amma buna bir qul kimi davranmayıb də. Və sonda deyirsən, bilirsən mi mən səni niyə almışam, niyə belə bəsləyirəm və s. deyir, yox. Deyir ki, istəyirəm sonda qonşumun uğurlarını həzm eləyə bilmirəm, onu öldürəsən, qətlə yetirəsən. Bu qul deyir ki, sən mənə atadan artıq olubsan. Nə desəm, mən sənin sözündən çıxa bilmərəm, amma axı o insandan bir pislik görməmişəm. Axı insan qətilinə mən niyə qanla əl bulamalıyam və s. Bu çox israr eləyir. Bu qul deyir ki, istəyirsən məni öldür, haqqım boynumda çoxdur. Yəni, heç atam mənə eləmədiyi hörməti sən mənə eləmirsən. Atanın oğluna eləmədiyi yaxşılıqları mən səndən görmüşəm, amma bu işi mən eləyə bilmərəm. Çox deyir, razılaşmayanda deyir, onda mənim başımı kəs, aparat onun həyətinə, qapısına get şikayət elə, de ki, bu onu. Yəni, hadisənin dərinliyini bir siz düşünürsünüzmü ki, bu paxıllıq gör, hara qədər insanı, hansı cinayətə əl atmağa, hansı qana əlini bulaşmağa vadar eləyir. Hadisənin davamı var, uzun və s. Amma bu hissəsini elə bu qədərini kifayətlənirəm ki, yəni insan paxıllıq nəticəsində rahatlıqla adam öldürməyə qədər özündə cəsarət tapır, cəsarət toplayır. Yəni bu qədər potensial təhlükəli bir insanın içində olan bu hissdir.